Dini İslamın kuvvetlenmesi, din düşmanlarının məhvına abud olmalarına salavat şükredir. Məriz və mərizələrimiz, bilxüsus iltiması dua edənlərimiz var, müşküllərinin, hacətlərinin rəva olmasına salavat şükredir. Məscidlərin, xüsusilə məscidimizin təmir və bərpa işlərində maddi, mənəvi, fiziki baxımdan dəstək olan əmək keçən insanların özlərin və ailələrinin səlamətçiliyinə, dünyadan köçənlərinin ruhlarına səlavat çəkirdi. Allahumma salli ala Muhammed, ali Muhammed. Zaman imamı yağmaz. İmam-ı Zaman aleyhisselam huzurunun təccüdüne salavat şükredir. Allahümme salli ala Muhammed ve ali Muhammed. A'udhu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Rabbi şrah li sadri ve yessir li emri ve ahlul uqdatan min lisani yefkahu qawli. Qala al-hakim fi muhkam kitabihi al-karim. Ya eyyuhallazina amanu kutiba alaykum as-siyam kama kutiba alallazina min qablikum la'allakum tattaqun. Sadaqallahu al-aliyyu al-azim. Allah'ın salamı olsun siz, əziz, əzizlərimə, Seyyid Peyğəmbər nəslinin davamçılarına, aramızda olan ilm əhli, ustadlara, tələbə yoldaşlara, Allah'tan diləyək etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz oruzları ali dərəcədə qəbul edəsin. Amin. Və bugünkü cümə gününü büsbütün bəşəriyyətə, bizlərə mübarək qərar versin. Amin. Və Allahdan diləyək, Allah bizləri öz vəzifəsini tam düz yerinə yetirən bəndələrdən qərar versin. Amin. Bəli, bildiyiniz kimi bugün cümə günüdür, cümə seyyidül əyyandır. Həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən xeyirli, ən ruzili, ən bərəkətli gündür. Və eyni zamanda Peyğəmbərimizə nisbəti verilən Şaban ayının da son cüməsidir. Vaxt çox sürətlə gedir. Ömür karivanı biz bəzən fərqinə varmadığımız şəkildə gedir. Bəzən görürsən, insan bir qatara əyləşir. Qatar sürətlə gedir, amma insan onun fərqinə varmır. Bəlkə bəzən də bu halın şahidi olmuşuq. Görürsən, yatırsan, yorğun olursan, bu adətən az yaşlı vaxtda da olar, elə yaşlı vaxtda da olar. Yatırsan, ayrandan sonra nə qədər yatıb durduğu bilmirsən, bəzən elə gecəyinin gündüzü də səhv salırsan. Nə qədər yatdığın fərqinə varmırsan, amma yatıb durduğun fərqinə varırsan. Bəzi insanların ömrü də belə olar. Dünyaya gələr, elə qəflət yuxusunda olar, elə ölüm anında sanki yuxudan oyanır, heç yaşamayıb kimi və yaxud da bu yaşadığı necə sürətlə gəldi, keçdi, heç fərqinə varmaz. Çalışamın, Allahın bizə verdiyi bu ömürdən maksimum dərəcədə faydalanalım. Ömrümüzü faydalı, mənalı işlərdə sərf edəyim. Çünki biz mənalı, mənasız, faydalı, faydasız fərq etməz. Ömrümüzü sərf etdik,
Bu ömür gelir. Ama bu Şaban ayı artık bitir. Növbəti cümüyə Allah ömürdən mövlət versə, deyəcək ki, mübarək Ramazan ayının ilk cüməsidir. Bir də aylıq deyəcək son cüməsidir. Ömür də bu minvalla, bu qaydada gelir. Onsuz bu dünyanın işi bitməz, tükənməz, qutarmazdır. Gedə biləcəyin savablı əməlləri dünya işlərinə görə təxirə salma. Sən istəsən də bu dünyanın işini qutara bilməyəcəksən. Gecə günü çalışsan da belə bu dünya işi bitməyəcək. Şahidi olmuşuq. Keçmiş, indi, gələcəkdə də ömrümüz olsa görərik. Bəzən görürsən, İnsan ömrü bitir, qutarır, amma evin işi qutarır. Ölüb gedəndə hələ də yarımçıq qalır, para qalır. İndi bəzən deyirsəm, elə düşünürlər ki, olmayıb bitirməyib, olsaydı bitirərdi, amma bitirənlər də elə sökür, tikir, yenidən, məsələn, yeni bir dizayner. Görürsən, elə ölüb gedəndə elə olanın da, olmayanın da, elə para qalan, yarımçıq qalan nəyisə olur. Yəni, dünya əslində həqiqətdə budur. O baxımdan artıq biz Şaban ayının son cüməsini yaşayırıq və növbəti həftə bir neçə gündən sonra artıq müqəddəs, rəhmət, bərəkət, məğfirətlə dolu olan Ramazan ayı yaxınlaşır deyə Peyğəmbərimizin məşhur Şəbaniyə xütbəsi var. Bütün məscidlərdə, bütün İslam və müsəlmanlarda elə Şaban ayının son cüməsində həmin xütbədən nə qədər çatdırıb hamısını və ya bir hissəsini oxuyub insanlara məlumat verərlər. İmam Əli əleyhissalamdan da hədis ən əmir-i müminin əleyhissalam qalə Zatə yəvmin xatabna Rasulullah sallallahu aleyhi və aleyhi və səlləm İlk günlərin bir günü Şaban ayının sonuncu cüməsi, yəni bugünkü cümə, tarixə düşən bir cümə Peyğəmbərimiz salavatullah Səhabiyə üzünü tutaraq və bütün toplum, insanlar, hətta orada inancı olan, olmayan ümumi bir çağrış edir. Qalə, yə əyyuhənnas, qal əqbələ iləykum şəhrullah bil bərəkəti, bil rəhməti, vəl məğfirəti üz tutaraq Ey insanlar, Allah ayı sizə doğru gəlməkdədir, sizə üz tutmaqdadır. Elə bir ay ki, bu ay rəhmətlə, bərəkətlə, məğfirətlə dolu olan bir ay. Elə bir ay ki, bu ayın günüzləri ilin bütün günüzlərindən, gecələri ilin bütün gecələrindən, Saat, an və dəqiqələri ilin bütün saat, an və dəqiqələrindən daha üstün, daha fəzilətli, daha şərafətli bir aydır. Elə bu cümlənin üzərində dayanacaq. İlk öncə biz bunu hamımız əqidə üzündən etiqadən bilirik ki, Peyğəmbərimiz salavatullah, öz həvai nəfsindən bir söz deməz. وَمَا يَنْتِقُ عَنِ الْحَوَى اِنْ هُوَ اِلَّا وَحْيُنْ رُحَى Nəcm surəsi ayə 3-də Uca Rəbbimiz vəhv mələyi vasitəsilə buyurur ki, Peyğəmbərimizin öz dilindən Quran-ı Kərim ayəti şərifədə keçir. وَمَا يَنْتِقُ عَنِ الْحَوَى Peyğəmbər öz həvai nəfsindən İnsanların xoşu gəlsin deyə, bunun sözündən xoşlansın deyə özündən bir söz deməz. Yalnız Allahın ona vəhiy etdiyini,
insanlara çatdırmasını istədiyi sözləri danışar və deyər. Deməli, bu ayın gəlişi ilə bağlı olan sözlər, ifadələr Uca Rəbbimiz tərəfindən Peyğəmbərimizə deyilən sözlərdir. Ey insanlar! Allah ayı rəhmət, məğfirət, bərəkət dolu halda sizə doğru gəlməkdədir, sizə üz tutmaqdadır. Bu bir daha onun göstəricisidir ki, Ramazan mübarək digər sıradan bir ay kimi bir ay deyil. Yeganə bir aydır ki, 12 aylar içərisində Quran-ı Kərimdə adı keçir. Məhz Quran-ı Kərimdə Uca Rəbbimiz Əl-Bəqərə surəsinin 184-cü ayəsində və ayət-i şərifə 85-də qeyd olunur ki, Şəhr-ü Ramazan əllədi unzilə fihil Quran. Ramazan ayı elə bir aydır ki, bu ayda Allahın kitabı olan Quran-ı Kərim nazil olmuş. Və məhz Ramazan el-Mübarəkin adı keçir. Deməli, bu ay sıradan bir ay deyil. Və Peyğəmbərimiz bu ayın gəlişi ilə insanları xəbərdar edirsə, deməli, çox əhəmiyyətli, çox mühüm bir aydan xəbər verir. Adətən görürsən, biz qonaqlıq məsələlərində mühüm bir qonağımız gələndə biz öncədən tədarük görürük. Çox hörmətli bir ailəmizə, bütün ailə üzvlərimizə əziz olan qonaq gələndə biz tədarük görürük. Bəzən görsən, o yaşlılar hamımız az yaşlı olanda xatırlayırıq da indi də. Məsələn, müəyyən bir yerə qabağına çıxacaq bir nəfəri az yaşlı uşağı qoyur ki, məsələn, gələndə rahat olsun və yaxud özü qapını, darvazanı açır, pişvazını onun qarşısına gedir. Bir növ onu olan ehtiramını, olan sevgisini biruzə verməyə çalışır. Axı, sevən daima sevdiyinə özünü yaxşı mənada, yaxşı biz mövzumuz ilahi eşqidir. Amma ilahi eşqi bəzən başa düşmək üçün biz məcazi eşqilərdən nümunələr, misallar gətiririk ki, məsələ köklü olaraq şəffaf bir şəkildə başa düşülsün. O cavanlar, qardaşlar, bizi izləyən cavan bazılarımız, əzizlərimiz bilə böyüklərdən atam, anam yaşında izləyənlərin arasında olanlardan da dönə-dönə üzr istəyirəm. Bu böyüklər də o cavan yaşlarını keçiblər, onlar daha yaxşı bilər də. Bu məcazi eşqidə bir-birinə aşıq məşuq arasında həmişə şirin danışmağa, şirin sözlərdən, ifadələrdən istifadə etməyə çalışırlar və adətən, məsələn, daha diqqətli, ehtiramlı olsun deyə bir-birlərini gözlətməməyə çalışırlar. Və yaxud da birinin daha çox diqqəti, ehtiramlı olanda o biri tərəfdən, qarşı tərəfdən vəd olunmuş yerdə daha tez dayanıb gözləməyə özünə borc bilir. Yəni, bir növ öz ehtiramını, diqqətini tərəfə çatdırmaq istəyir. Mən bu misalları ona görə çəkirəm ki, biz məcazi eşqidə öz eşqimizi qarşı tərəfə büruzə verməyə çalışırıq. İndi Uca Rəbbimizlə bəndə arasında rabitə aidir, dua aidir, istiğfar aidir, tövbə aidir, rəhmət, məğfirət, bərəkətlə dolu olan bir ayın gəlişində biz eşqimizi o ayın gəlişi ilə bağlı nə tədarüklər gördük, necə hazırlaşdıq, biraz bu barədə düşünməliyik və onu qarşılamaq üçün müəyyən işlər görməliyik. Belə bir açıq sual vermiş olsaq ki, Ramazan ayının gəlişinə hazırsan mı? Və ya Ramazan ayının gəlişi üçün tədarükü görmüsən mi?
Yani bu sualları biz cevabını söhbət əsnasında izah edəcəyik. Amma bəzən sual şəklində qoyduqda bir anlıq insan sanki oyanır və o sualın ətrafında düşünür, fikirləşir ki, doğrudan da görəsən, mən bu ayın gəlişi üçün neynəmişəm? Bu ayın gəlişi üçün ruhən, mənən hazırlaşmışam mı? Tədarüklərimi görmüşəm mi? Demək, mübarək Ramazan ayı artıq bizə doğru gəlməkdədir. Bizə doğru üz tutmaqdadır. Elə bir ay ki, doğrudan da rəhmət, bərəkət, fəzilətlə dolu olan bir ay. Olur ki, bu ay üçün biz elə bu qalan günlərimizdə çalışmalıyıq, kimisi istiğfarını çox atmalı, əstəğfirullah, Rabbi və Rəbbi zikrini çox deməliyik. Tövbələrini təkrar təzədən əhd peymanını Allahla təzələməliyik və imkanı olarsa, fürsəti olarsa, sağlamlığı ona imkan verərsə, bu qalan bir neçə günü oruc olmaqla mübarək Ramazan ayına oruc halda daxil olan nə gözəl bu hallarla insan yaşaya və keçid ala. Demək, Ramazan ayı bəndələrə uca Rəbbimiz tərəfindən neçə adla, məsələn, Şəhrul Rəhmə, Şəhrul İstiğfar, Şəhrul Tövbə, Şəhrul İnabə, deməli, rəhmət ayı kimi, tövbə ayı kimi, istiğfar ayı kimi, peşmançılıq ayı kimi bizlərə hədislərdə bu ayın adı keçir. Yəni, biz ruhən, mənən hazır olmaqla bu ayın fəzilətinə nail ola bilərik. Və elə bir aydır ki, hədislərdə qeyd olunub əvvəluhu rəhmə, əvvəli Allahın rəhməti, və vasatuhu məqfirətun, ortalarında bağışlanmaq, və axiruhu əl-idqu minən niran, sondasa cəhənnəm odundan azad olmaq. Yəni, bu ayda insan özünü bağışlada bilər və Allahın rəhmətindən məhrum olan insan o kəsdir ki, bu ayda özünü bağışlada bilməsin. Bu ayda uca Rəbbimiz ki, behiştin qapılarını açıb, cənnətin qapılarını ki, bağlayıb, olmasın o kəslərdən ki, açıb qapıları üzünə bağlaya, bağlı qapıları da üzünə açar. Və Ramazan ayı elə bir aydır ki, qeyd etdiyi Əl-Bəqərə surəsinin 184-cü ayəsində uca Rəbbimiz buyurur, elə bir aydır ki, bu ayda Qur'an nazil olur. Qur'anın da nazil olma səbəbi bu dəllin nasi və bəyyinatim minəl huda vəl furqan. İnsanlara düz yol göstərmək və insanların pis yollara düşməməsi və haqla batili ayrılması üçün. Ramazan ayı baxsaq, Ramazan sözünün mənası, bir neçə mənası var, bir mənası da yandıran deməkdir. Və bu ay elə niyə Ramazan ayı ilə adlanıb deyə məsumlarımızdan soruşduğuda İnnəməsulmiyə, Şəhru Ramazan, Ramazan, niyə bu aya Ramazan ayı deyilir? Cavab bu olur ki, liənnəhu yarmadudunu, çünki bu ayda günahlar yanır və günahların yandığı bir ayındır və məhv olub insanın əməl kitabından götürüldüyü bir ay olduğuna görə elə bu ayın adı da Ramazan deyərək keçilir və Ramazan ayına ehtiram əlaməti olaraq biz baxmış olsaq Ramazan ayının hökmləri haqqında inşallah növbəti biz çıxışlarımızda, söhbətlərimizdə toxunacaq. Amma bugün məhz Ramazan ayında oruc olmanın fəlsəfəsi, izahı haqqında bir neçə kəlmə
söyleye. Bildiğiniz kimi oruç olmaq əsl həqiqətdə bizim iradəmizin möhkəmlənməsi. Öz nəfsimizə qələbə çalmağın göstəricisidir. Mühəddis-i Nuri Müstədrək kitabında Seyyid ibn-i Tavustan nəql edir. O da Həzrəti İdris əleyhissalamın ta rabilərin biz adını qeyd edən bir mənbə olaraq kitabı qeyd etdi. Buyurur ki, İza dəxəltum fissiyam fatahhiru nüfusəkum min kulli dənəsin və nəcəs. Elə ki, oruc oldunuz, oruc ibadətini yerinə yetirdiniz, nəfsinizi bütün çirkinliklərdən, hətta fikirlərinizdə paxıllıqdan, xainlikdən, kin, küdurətdən də pak eləməlisən. Çünki onlardan da özü təmizləyə bilməsin, onlar bilavasitə bu savabı sənin əlindən alacaq. Və sumullaha bi qulubin xalisətin safiyə. Saf və xalis niyyətlərlə Allah üçün oruc olmalıyıq, pis fikirlərdən uzaq olaraq və pis fikirləri düşünməkdən özümüzü qoruyaraq. Biz niyə qeyd etdik? Oruc olmaq həm də insanın ruhu ilə bağlıdır, iradəsi ilə bağlıdır. Bəzən görürsən, bir cüssəli, çox əzəmətli, fiziki baxımdan hazırlıqlı bir adamdır, oruc tuta bilmir. Soruşanda deyir, özümlə bacara bilmirəm, az qalanmıram, məsələn, susuzdur, məni əldən salır, dözə bilmirəm. Amma baxırsan, ondan bir üç dəfə, bir dörd dəfə, məsələn, ən azı iki dəfə görkəmcə fiziyoloji, fiziki baxımdan gücsüz görünən insan, maşallah olsun, orucu, ibadəti, nəfs suyu. Təbii ki, insan 12 saat, 13 saat susuz qalanda susuyar. Amma bu susuzluğa dözmək, acıdırda acıyarkən, buna iradə baxımından güc gəlmək doğrudan da insanın ruhunun və iradəsinin zənginliyindən xəbər verir. Deməli, bu fiziki hazırlıq baxımından güclü olanların ibadəti deyil. Burada həm də bizim iradə və ruhumuzun imtihanıdır. Yəni, bu qədər nimətləri yaradan Allah, bu qədər çeşidli xörəkləri, mayiləri xəlq edən Allah niyə insana az qal, susuz qal deyə əmr eləsin? Halal nimətlər deyil, halal qədalar deyil. Yəni, orucluğun mahiyyətinin izahlarından biri budur ki, əslində iradənin gücliyi ilə bir yana, həm də az qalmaqla və susuz qalmaqla ac və susuz insanların nə çəkdiyini insan hiss etsin deyə. O el məsəli var deyərlər ki, toxun acdan nə xəbəri? Dilimizdə belə bir məsəl var da, yəqin ki, eşidibsiz. Toxun acdan nə xəbəri? Uca Rəbbimiz aclığı bütün bəşəriyyətə dağıtdıraraq ac və susuz insanların nə çəkdiyini istəyir bütün insanlara. Əgər bir yerdə bütün insanlar, inanın, oruc olmuş olsa və aclığın və susuzluğun nə olduğunu dərk etmiş olsalar, o yerdə acsız insan qalmaz. Onun əgər mahiyyətini dərk eləsə, uca Rəbbimiz sanki ildə bir dəfə, bir ay bəşəriyyətin bəşərin Adəm övladının qayğına qalma xəbərdarlığını mı deyim, xatırlamasını mı deyim, necə başa düşürsənsə o cür ötürür. Amma çox əfsuslar olsun ki, biz yenə də qəflət yuxusun deyir. Elə bil ki, bu nəyə bənziyir? Bir nəfər yatır, bir gəlib durur, məsələn də 9-da dərsə getməlidir, işə getməlidir, harasa bir işin ardıca. Oyanırsan, oyanır, bilir getməlidir.
Deyir, 5 dəqiqədə yatıb, adətən o az yaşlı uşaqlarda olur. Ha? Allah bütün balaları qorusun, olmayanları o gözəl pay. İndi biz balaca deyir, tamdan da böyülər demək. Böyülərdə elə balacalardan betərdir. Yəni ondan artıq olur. Bildiğimizdir, sən deyir, 5 dəqiqə yatıb, yuxunun dəmi deyirlər, bilmirəm de. Yəni o aylandan sonra biraz o abu-hava. Deyir, biraz yatım, 5 dəqiqə yatım duraram. Təzədən bir 5 dəqiqədə əlavə eləyəndə, bir də görsən o adam da elə bilir durub, məsələn, arxain olub və yaxud da telefonlarda budunik qururuq da, məsələn. Bir, iki dəfə, üç dəfə xəbərdarlıq, oyanıb təzədən bir də oyanıb sanki neçə saatdə elə yatmışam. Bəzən Allah sanki bunu yenə başa düşmək üçün bu misalı çəkirəm. Bəzi hadisələrlə bizi oyadır. Qəflət yuxusundan, sağda, solda, qarşımıza çıxan müəyyən hadisələrlə. Biz elə bil ki, oyanıb təzədən yuxuya gedirik. Oyanıb təzədən elə yuxuda bir də alim görürük ki, vaxt da keçib, ömür də keçib. Demək, uca Rəbbimiz oruc ibadətini bəşərə vacib etmə səbəblərindən biri də budur ki, bəşər bəşərin halına yansın. İnsanlar bir-birinin sosial durumlarında, bir-birinin çətin anlarında yanlarında olsun, bir-birinə dəstək olsun, əl yetirsin deyə. Bəli, eyni zamanda həm də mübarək Ramazan ayı istiğfar dua ayıdır və çalışarım, mən sözümü xülasələşdirirəm, növbəti həftələrimizdə təqribən 4-5 həftə Allah ömürdən nəsib edirsə, cümə xütbələri sırf Ramazan ayı haqqında biz məşhur həmin xütbəni qeyd etdik ki, Peyğəmbərimiz ki, bunu buyurdu və bir şey də unutmayaq ki, oruc ibadəti bizdən öncəki ümmətlərin də arasında Həzrəti Musa aleyhissalamında, Həzrəti İsa aleyhissalamında, digər Peyğəmbərlərin ümmətlərin də vaxtında oruc vacib olur. Günləri fərq edir, 40 gün olan olur, 70 gün olan olur və s. Sonda məsələn bizdə 30 gündür, indi ayınla əlaqədar olaraq 29 də ola bilər. Bir sözlə, bu oruc ibadəti bütün ümmətlər öncəki peyğəmbərlərin, bütün səmavi dinlərin ibadət ayini kimi bütün dinlərdə keçən bir ibadət Rəbbimizlə rabitə vasitəsidir. Allahdan diləyək, bu qarşıdan gələn mübarək Ramazan ayını cümlə bəşəriyyətə Rəbbimizi razı salacaq şəkildə, onun bütün əmrlərinə təslim olacaq bir şəkildə bu oruc ibadətini, ayini yerinə yetirən bəndələrdən qərar olsun. Allahdan diləyək, Allah bizə o gücü, o əzmi, o iradəni nəsib eləsin ki, bu mənəvi ayın bütün savab və fəzilətlərini əldə edə bilək. Amin. İlahi Pərvərdigara, bu rəhmət, bərəkət, məqfirət, dua, istiğfar, tövbə, peşmançılıq ayında bizim günahlarımızı bağışlayıb, cənnətimlə müjdələnən bəndələri qoyulur. İlahi Pərvərdigara zəmanə imamı ağamız, imam-ı zəmanımız huzurunda tərcih etdir. Bizləri o həzrətin sadiq dostlarından və sirdaşlarından qərar verir. İlahi Pərvərdigara şəhidlərimizə rəhmət elə. Atalarına, analarına, körpə balalarına səbir kəramət elə. Canlı şəhidlərimiz, qazilərimizə acil şifa mərhəmət elə. Və şəhadətli ordumuzu, müsəlləh əskərlərimizi ağla gələrkənməz xəta bəlalardan amanda saxlayacaq. İlahi Pərvərdigara,
Dərgəhvə açılan əllərimizə namit sinəmizə qaytarma. Amin. Allah din-i İslam'a qüvvət verginə. Amin. Din-i düşmənlərini məhvinə buld etginə. Amin. İlahi fərverdicələ xəstələrimiz var. Dua edərkən bizi unutma deyənlərimiz var. İltiması dua edənlər. Allah dərki bilinən bilinməyən evlərdə xəstəxanalarda olan xəstələrimizə acil şifa inayət. Amin. Övladı olmayıb, övlad arzusunda həsrətində, intizarında olanlara bu günün, cümə gününün ehtiramına Allah oğul qız fərq eləməz, gözəl pay verməklə onları sevindirginə. Amin. Allah bu dostluğumuzu, bu qardaşlığımızı, bu səmmiyyətimizi, bir-birimizə olan diqqət ehtiramımızı günü-gündən artırginə. Amin. Allah bütün məscidləri abad etginə. Amin. Təmir bərpa işlərində xüsusilə neçə aydır, 3 ay təqribən İmam Həsən Əleyhisselam adına olan məscidimizdə qardaşlarımız, əzizlərimiz, kimisi xörək bişirib ehsan eləməsi ilə, kimisi gəlib işçi qüvvəsi kimi zəhmət çəkməsi ilə, kimisi maddi, mənəvi, kimisi gəlib elə duası ilə nə işləyə bilib, nə pul verə bilib, amma bir dua eləyib. Allah kim nə növü bura zəhmət, xidmət çəkib, özlərinin, ailələrinin ilahi ömürlərinə bərəkət verginə. İlahi pərverdigara, bu işdə kimin əməyi, zəhməti keçibsə dünya və ıqbada onları gözəl, savablı, fəzilətli mükafatla mükafatlandırdın. Etdiyimiz duaların qəbuluna ali dərəcədə uca Rəbbimizin dərgahında yetərli, keçərli olmasından ötürü Muhammed-u Ali Muhammed'e üç ucalı sələvat zikr edir. Allahümme səlli ala Muhammed və ali Muhammed. Olmasınlar Allahumma salli ala Muhammed.